Axşamınız xeyir. Efirdə sənin səsindir. Bərdə rayon Həsənqaya kəndində Əl-Kəfsər məscidində polis əməliyyat keçirib. İcra nümayəndəsi deyir ki, o məscid qanunsuzdur. Polisin dedikləri isə vətəndaşın dedikləri ilə üst-üstə düşmür. Orada həbs olunanlar var. Gəlin gerisini vətəndaşın özündən dinləyək. Polis şöbəsi birbaşa bizim namazımıza müdaxilə etdi və namaz qılmağımıza imkan vermədi. Orqan nümayəndələri namaza adcana qalmış bir vaxtda kobuş şəkildə məscidə daxil oldular, əllərində siqaret, ayaqlarında kirli ayaqqabılar və cəmaatı təhqir edərək, sizə kim icazə verib namaz qılırsınız, niyə namaz qılırsınız, durun çıxın çölə, sizə şöyə bir aparacağım. İmama da, yəni mənə də orada mülküş paltarlı olan bir şəxs dedi. Onlardan xahiş elədik ki, icazə verin 5 dəqiqə namazı qılaq, sonra gedək. Onlar buna icazə vermədi. Məni də dartaraq, hətta bir dənə mülkü geyimli polis işçisi saqqalımdan tutaraq yoldu və kobuş şəkildə məni ayaqyalın, corafla, ayaqlarımda məstər vardı. Onlarla soxdular maşına və apardılar polis şöbəsinə. Quranları zibil kimi yığıb maşının bagajına doldurdular. Yəni, hər cür hörmətsizlik elədilər. Bərdə hakimiyyətinin o işlə bağlı heç bir xəbəri yoxdur, heç bir məlumat bizdə yoxdur. Bərdə rayon Həsənqaya kəndində ümumiyyətlə qanunla tikilmiş məscid yoxdur, heç bir dini icma qeydiyyatdan keçməyib. Bərdə rayon Həsənqaya kəndində ümumiyyətlə məscid olmuyor. İndi Həsənqayın gündardır, bilmirəm nədir, amma iki nəfər barəsində məhkəmə tərəfindən də 10-suqə əbs verilir. İki nəfər barəsində. Biz o həqiqət deyilmi, polis sonra namaz vaxtı baskın edib, Quranları... Yox, elə bir hadisə olmuyor, yalan sözdür, hamısı onların, o yəqin ki, məhkəmə onlara əbs verdikləri üçün atıqları şəhərdir. Bakı sakinləri arasında sorğu keçirdik, onlar bizə dərdlərini danışdılar. Bax, biz indi hansı dövrdə yaşayırıq? Hansı dövrdə? 21-ci əsr. Bizim yaşayışımız budur. Biz də insanıq, biz də dünyaya gəlmişik ki, yaşayaq, bir günümüz güzar. Kanalizasiyamız yox, həyətlərdə hamısında şambodur. Yolumuz da ki, budur. Bax, 5 gün bundan qabaq yağış, yağış kəsilib və yenə də bax, par, palçınçına bax. Damat gör, hardan gedir, necə gedir, baba, necə gedir? Ki, xeyir var, bizim var. Xeyrimiz var, şərimiz var. Bu taksiyə minirsən, gəlmir, skoru gəlmir, heç kim gəlmir. Harada zəngə, heç kəs yox, heç bir kömək də yoxdur. Kanalizasiya idarəsində də şikayət elədi, hara elədi, eləmirlər. Biz eləmirik, buranı tanıdığımız gündən belədir. Yəqin ki, çox yox. Buradan o yola çıxana qədər 10 dəqiqəyə çıxarsınız hər halda. 10 dəqiqə müddətinə həyatınıza nifrət eləyəsiniz ki, belə bir yeri getdiniz. Yeşik, zibil yeşiyi qoydular ki, bu zibilləri yığıb daşımaq. Qoydular, ha, sağ olsunlar. Bir 10 gündən sonra gəldi yeşiyin ikisini apardılar. Bizimkini də apardılar. Getdi, ikisini də oraya qoymuşdur. Onlar da apardılar. Sonra gəldilər, zibili gəlirdilər, pulu yığırdılar, gedirdilər. 15 gündən iki dənə yeşik qoyurlar, 15 gündən bir gəlib zibil alıb. O da tökülürdü bura. Külək vırırdı, qaldı, hap, doldurdu həyat vaciyyə. Bu yaxınlarda gəldilər, o iki yeşiyi də apardılar. Su, tutardır. Deyirlər ki, pul vermirlər. Deyirəm, ay qardaşım, pulu gəlib necə yığmaq? Mən bax, bu ödənişdən gəlirəm, ödəniş eləmişəm. Bax, hamısında, baba, hamısında çəki budur cibimdədir. Bax, indicə gəlirəm ödənişdən. Amma bizim də görsən, zibilimiz nə gündədir? Bax, indicə ödəniş eləmişəm hamısını da. Kommunal xərclərdir, şıxdır, qazdır, sudur, zibildir. Oktyabrın 25-dən mən o marşruta minə bilmirəm. Yo, bu yol gəlib gələ bilmirəm. 4 kilometrdir bax, buradan düz ora qədər. Bunun bax, bu vəziyyətdir uşaqlar, hamısı palçıqda gedirlər, bu yolu gəlirlər. Prezident İlham Əliyev fındıqçılığın inkişafı ilə bağlı bu yaxınlarda sərəncam imzalamışdı. Prezident deyirdi ki, fındıqçılıq inkişaf etməlidir, amma bu deyəsən vətəndaşların hesabına baş verir. Çünki Oğuz rayonu Padar kənd sakinləri etiraz edir ki, onların qanunun torpaqları əllərindən alınıb və bu deputat Fəzail Ağamalının əli ilə baş verib. Biz Fəzail Ağamalı ilə dəfələrlə əlaqə saxlamağa çalışdıq. O, keçən dəfədə qeyd etmişdi ki, mən sizə bir daha danışmayacağım. Amma bu faktı bələdiyyə təsdiq etdi. Dedi ki, bəli, fındıqçılıq üçün sakinlərin torpaqları əllərindən alınıb. Gəlin, etirazçılar dinləyək. Bizə kənd təsərrüfatı məhsulları arasında ən çox valyuta gətirən fındıqçılıqdır və məqsəd qoyulub ki, 2016-cı ildən başlayaraq bir neçə il ərzində biz əlavə 40 min hektarda fındıq bağları salaq
və bu proses gedir. Fermerlər tərəfindən də bu böyük marağa səbəb olub. Bu torpaqlar haqsız olaraq əkilir, bu torpaqlar pazar sovetliyinin xalq üçün ayrılmış mal örüş üçün olan halal torpaqlardır. Hər ailənin bir üzvündən 0,2 sotuq torpaq ayrılıbdır. Bu torpaqlarda cəmaat mal örüş üçün saxlanılıbdır. Bu torpaqlar toxunulmaz olaraq mal örüş üçün qalmalıdır. Bizim də bura yığılmaqda məqsədimiz odur ki, Kənd Təsərrüfat Nazirindən məktub yazmışıq. Cavab da gəlibdir, xahiş edirik ki, xahiş edirik ki, prezident aparatından xahiş edirik ki, bizim torpaqlar toxunulmaz olaraq qalsın, mal örüşümüzü bizim Balı. Kəndimiz, xalqımız mal qarı ilə dolanır, mal qarı ilə dolanır. İlham Əliyev cənabları hələ 3 il bundan qabaq çıxış eləmişdi ki, Kənd Təsərrüfatında maldarlığı inkişaf elətdirmək lazımdır. Bütün kəndçilər malı inkişaf elətdirir. Biz örüşümüz olmayandan sonra, torpağımız zəbd olandan sonra harda inkişaf edəcəyir? Çoluk çoçuk deyirlər, baxın, göstərdim, baxın, çoluk çoçuk. Çöğür cəmat lazım, Əliyar dayı tərəfə çöğür. Bu yer insanların müddəsiz verilən yerdir. Bura başqanlıqdır, bura düşmənçilikdir. Belə işi heç kim eləməz. Bu nədir? Sən gəl yerin ortasından bir dənə şey bas ki, bura mənim, bura onun. Bu anarxiyadır. Bu yerlərin sahibləri olubdur. Bu yerləri saxlayıbdılar. Qoduq-moduqdan ötəyə yox, kişilərdən ötəyə, cəmatdan ötəyə. Bu indi nədir? Para gəlsin bu cəmat malı? Bu öz başınalıqdır. Nə tər gəlsin bu cəmat malı? Bu çökür başınalıqdır. Bu çökür götürülməlidir burada. Örüş dövəmiz yoxdur. Düzü düz. Bu çökürüb götürülməlidir. Bəli. Valla. Kəndin malı indi hamısı olsun. Bu çökürüb götürülməlidir. Orada kimin kisən o da qatılmalıdır. Azad Əliyev kəndə polislə gəlir. Gəlir polislə gəlir. 5 dənə polislə. Polislə qorxudur. Polislə qorxudur, bəli. Bəli, Azad Əliyev polislə cəmatı qorxudur. Qorxudur. İmalızın başını bağlayın, həyətdə saxlayın. Həyətdə nə saxlayacağım ki, burada qayını qoyum. Bakını gəl burada. Çağırıcıdır, mən burada. Ölcəkdir bizim cəmat burada. Bunun əzizliyi ölçüm. Xahiş edirəm tədbir görür. Ümid yerimiz axırı prezidentimizdir. Biz xahiş edirik ki, bizim yerlərə qaytarsınlar. Pazarı almalıyıq, gəl buraları zəhd edirikdir. Hələ gənə də istəyir, hələ buralar da zəhd edirikdir. Buralar da məndir. Bu sözü deyən Azad Əliyevdir. Deyib pazarın yeridir. Mənim sözüm ki, prezident aparatından xahiş edirik ki, prezident aparatından bura nümayəndə gəlsin. Bizim örüş torpaqlarımız yoxlanılıb, bizə təhvil verilsin, qaytarılır. Bələdiyə torpaq satmır, icarəyə verir. Bələdiyənin torpaq satmaya heç bir şey yoxdur. Bələdiyə torpağa icarəyə verə bilir, icarəyə verir. O da bizim də kəndə 140 hektar fındıq əkməyi planlaşdırıblar. Həmən torpaqda ayrılıb fındıq əkmək üçün Bakınlar orada fındıq əkirlər. Həmən torpaqlar o cəmadın heç bir torpaq payından kəsilməyib. Həmən torpaqlar dövlət tərəfindən ehtiyac üçün ayrılıb toplanmışdır. Yəni, ora örüş yeridir, ümumiyyətlə. Acabadan, amma orada örüş yeri 30 hektardır, qalan yeri belədiyən ehtiyac fond torpaqdır. Oradan da ayrılmışdır fındıq əkmək üçün. Yəni, prezident fərmanla əlaqədar yerlərdə, regionlarda fındıq çırılığı inkişaf elətdirmək üçün fındıq əkilməlidir. O cümlədən də 140 hektardır bizim kənd üçün ayrılıb. Orada qeyri-qanunsuz bir şey yoxdur, torpaq icarəyə verilir və icarəyə müqabilində həmən sakinlər bələdiyyə pul köçəyir. Torpaq islahatı vaxtı orada 30 hektar örüş üçün qalan 100 hektar yerdə bələdiyyənin ehtiyat fond torpaq üçün ayrılıb, qoyulub. Yəni, ona dövlət hansı tərəf istiqamət verirsə, o tərəfə də istifadə olunmaq üçün. Bu günlərimdə fərman verilir ki, ancaq bu zonada fındıqçılığı inkişaf etdirmək lazımdır. Onun üçün bu torpaqlardan istifadə edəməliyik. Qalan torpaq örüş üçün orada qalır, hələ orada cəmadan istifadə etmək üçün 100 hektardan artıq torpaq var. Həmişəki kimi qaz işıq problemi qalmaqda davam edir. Masazır rayon sakinləri bildirir ki, qazları çox zəif gəlir. Biz bununla bağlı icra nümayəndəsi ilə əlaqə saxladıq. İcra nümayəndəsi problemin həll olunduğunu dedi. Bugün 2-3 saatlığına kəsmişdilər, düzdür, amma hal-hazırda bərpa olunubdur. Yəni, aldığım məlumata görə var qaz.
dayandırılmışdı ki, ərazidə bu vətəndaşların qaz təchizatı daha da yaxşılaşdırsınlar. Onunla əlaqədar təzə xətt quraşdırılıbdı. İcra nümayəndəsindən bizə məlumat gəlməyibdi ki, hardasa bir problem olsun. Zaqatalada 13 bağçanın maaşları gecikdirilir. Bu barədə bizə bağça müəllimləri məlumat veriblər. Biz icra hakimi müavini ilə əlaqə saxladıq. O, bu problemin yaxınlarda həll olunacağını bildirdi. Problem yəni öz təsdiqini tapdı. Gəlin dinləyək. Zaqatalada 13 bağça və 1 nömrəli bağçanın müəllimləri dekabr ayından maaşlarını almırlar. Maarif şöbəsi isə deyib ki, büdcədə pul yoxdur. Hətta müavinətlər də verilməyib. Maliyyə ilə bağlıdır bu. Bütün sənədləşməsi hazırdır. Vəsait büdcə açılandan təmin olunacaqdır. Ya sabaha, ya bir suyunə təmin olunacaqdır onların əmək haqları. O, bütün sənədləşməsi hazırdır onların. Sadəcə olaraq bu açılmanı gözləyirlər, büdcənin açılmasını gözləyirlər. Açılanda əmək haqqı alınacaqdır. Əvvəla sizə təşəkkür edirik. Problemlərinizi bizimlə bölüşürsünüz. Dərdlərinizi, problemlərinizi göndərməyə davam edin. Şikayətlər həllini tapır. Sizin də şikayətiniz varsa çəkin, yazın, göndərin, işıqlandıraq.